Kapadokya Türkiyədə olan 100 illərin tarixini özündə birləşdirən, fərqli tayfaların yaşamış olduğu bir yeraltı şəhəridir. İçərisində neçə min insanın sığına bilməsi üçün tikilmişdir və bir neçə qatdan ibarətdir. Kapadokya 60 milyon il əvvəl Erciyes, Hasan dağı və Gönüllü dağın püskürdüyü, lava və küllərin əmələ gətirdiyi yumşaq təbəqələrin milyonlarla il ərzində yağış və küləklə aşınması nəticəsində yaranan bölgədir. Kapadokya adına ən qədim eradan əvvəl 6-cı əsrdə Fars mənbələrində rast gəlinir. Katpatuka kimi tanınan bu adın mənşəyi qeyri-müəyyəndir. Bəzi ekspertlər bunun Luvi dilində aşağı ölkə mənasını verdiyini irəli sürürlər. Lakin sonrakı araşdırmalar göstərir ki, aşağıda mənasını verən Katta zərfi Het dili, Luvicə qarşılığı isə Zantadır. İnsan məskəni paleolit dövrünə təsadüf edir. Hetlərin yaşadığı torpaqlar sonrakı dövrlərdə xristianlığın ən mühüm mərkəzlərindən birinə çevrildi. Qayalara oyulmuş evlər və kilsələr ərazini Roma imperiyasının zülmündən qaçan xristianlar üçün böyük bir sığınacaq halına gətirmişdir. Coğrafiya alimi Strabon, Roma İmperatoru Avqustun dövründə qələmə aldığı Geografika kitabında da Kapadokyanın sərhədlərini qeyd edir. Bu təsvirə görə Kapadokya cənubda Toros dağlarına, qərbdə Aksaray, şərqdə Malatya və şimalda Qara dənizə qədər uzanırdı. Bugün Kapadokya adlanan bölgə coğrafi formasiyalarının 250 kvadrat kilometr sahədə cəmləşdiyi və başda Nevşehir olmaqla Kırşehir, Niğdə, Aksaray və Kayseri vilayətlərinə yayılmış bir bölgədir. Ən çox ziyarət edilən bölgələr Uçhisar, Görəmə, Avanos, Ürgüp, Dərinkuyu, Qaymaqlı və İlharadır. Kapadokya bölgəsi təbiətin və tarixin inteqrasiya olunduğu bir yerdir. Coğrafi hadisələr pəri bacalarını yaradarkən, insanlar bu pəri bacalarının içərisində evlər, kilsələr, monastırlar oyaraq onları freksalarla bəzəyərək min illik sivilizasiyaların izlərini günümüzə çatdırıb. İnsan məskənlərinin paleolit dövrünə aid olduğu Kapadokyanın yazılı tarixi Hetlərdən başlayır. Tarix boyu ticarət koloniyalarına ev sahibliyi edən, ölkələr arasında ticarət və sosial körpü quran Kapadokya həm də İpək yolunun mühüm kəsişmə nöqtələrindən biridir. Eramızdan əvvəl 12-ci əsrdə Hetit imperatorluğunun dağılması ilə bölgədə quraqlıq bir dövr başlayır. Bu dövrdə Assuriya və Frigiya təsirlərinə malik olan mərhum Het kralları bölgəyə hakim idi. Bu krallıqlar eramızdan əvvəl 6-cı əsrdə farsların işğalına qədər davam edir. Makedoniyalı İskəndər eramızdan əvvəl 332-ci ildə farsları məğlub etdi. Lakin Kapadokyada böyük müqavimətlə qarşılaşdı. Bu dövrdə Kapadokya krallığı qurulur. Eramızdan əvvəl 3-cü əsrin sonlarına doğru Romalıların gücü bölgədə hiss olunmağa başladı.
Eramızdan əvvəl 1-ci əsrin ortalarında Roma sərkərdələrinin gücü ilə Kapadokiya kralları təyin edilərək taxtdan indirildi. Son Kapadokiya kralı eramızın 17-ci ilində vəfat etdikdən sonra bölgə Roma əyalətinə çevrildi. Eramızın 3-cü əsrində xristianlar Kapadokiyaya gəldilər və bölgə onlar üçün təhsil və düşüncə mərkəzinə çevrildi. 303-308-ci illər arasında xristianlara edilən təzyiqlər artdı. Amma Kapadokiya zülmdən qorunmaq və xristian təlimini yaymaq üçün ideal yerdir. Yumşaq vulkanik qayalardan oyulmuş dərin dərələr və bunkerlər Roma əsgərlərinə qarşı etibarlı sığınacaq yaradır. Dörd əsr sonralar Kapadokiyanın ataları adlandırılan insanların dövrünə çevrilir. Amma bölgənin əhəmiyyəti 3-cü Leon ikonları qadağan edəndə zirvəyə çatır. Bu vəziyyət qarşısında bəzi ikona tərəfdarları bölgəyə sığınmağa başlayır. İkonoklazma hərəkatı 100 ildən çox davam edir. Bu dövrdə bir neçə Kapadokiya kilsəsi ikonoklazmın təsiri altında olsa da, ikonadan yana olanlar burada rahat şəkildə ibadətlərini davam etdirirlər. Bu dövrdə Kapadokiya monastırı çiçəkləndi. On birinci, 12-ci əsrlərdə Kapadokiya Səlcuqluların əlinə keçdi. Bu və ondan sonraki Osmanlı dövründə bölgə qeyri-adi bir dövr yaşadı. Bölgədəki son xristianlar 1924-1926-cı illərdə əhali mübadiləsi ilə Kapadokiyanı tərk edərək gözəl memarlıq nümunələrini geridə qoydular. Kapadokiyanı hər il minlərlə turist ziyarət edir. Əgər Türkiyəyə səfər etsəniz, mütləq Kapadokiyanı da ziyarət etməyi unutmayın. Sevgi və hörmətlə mən Yusif İsaq.